Masazır dairəsi yaxınlığında 44 kvadrat metrdən ibarət kupçalı mənzil təqdim edirəm sizlərə. Mənzilimiz bir otaqdan iki otağa düzəlmədir. Masazır dairəsinə çox yaxın ərazidədir. Tam yaşayışlı binadır. Sənəd kupçadır. Qiymət əladır. Qonaq otağından başladıq təqdimata. Keçək mənzilin əsas giriş hissəsinə. Bura giriş qapısıdır. Giriş qapısından daxil olarkən sağda sanuzel yerləşir. Binada bütün kommunallar fasiləsiz olaraq verilir. Bina 5 mərtəbədən ibarətdir. Mənzil 3-cü mərtəbədə yerləşir. Burada yataq otağı yerləşir. İstilik sistemi kombi sistemidir. Kombisi, radiatorları hər biri quraşdırılıb. Hazır köç yaşayan vəziyyətdə. Əla təklifdir. Masazır dairəsinə çox yaxın bir ərazidə, yəni belə bir mənzil çox təsadüf hallarda satışa çıxır. Bu hissədə isə mətbəxdir. Yaxşı ölçüdə mətbəxi var. Mütləq olan hissələr isti döşənmədir. Gördüyümüz şəkildə mətbəx mebeli də quraşdırılıb. Dəyərli izləyicilər, sizin də satışda əmlakınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Burada isə mənzilimizin eyvan hissəsidir. Masazır dairəsi yaxınlığında 44 kvadrat metrdən ibarət kupçalı mənzil təqdim etdim sizlərə. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.